Elhamdülillah şehri müqəddəsi Qum çok pişrəftədər fərhəngi var nisbət bir Tehran, nisbət bir o biri şehriler. Ama sirayet elib burada çatacaq da. Necə mavaddı müqəddə gəldi doldu kətlərə, necə mahvara gəldi doldu kətlərə. Elə gəlib çatacaq da yavaş yavaş, yavaş zənciri, qoldu kuisti. O onu tapacaq, o onu tapacaq, o onu tapacaq. Tərəf bazı oynayır, orada çət eləyir, orada voice yollayır, orada yar tapır, orada dost tapır, orada qərarlaşır. Bazıdır da, dədə də deyir, oynayır da, orada. Mənbərin dibində qumar oynayır məsidin içində, biz də deyirik, oynayır da. 190 milyard qumar cabici olub kilaşda, hələ, biz hələ deyirik, niyə olan xəşliyilə İmam Hüseynin yoluna filan zadı aparıb füqəraya vermədir. Aparım niye filan zadı fukarayı? Fukarayı var devleti versin. Nəcür olub devletliler bu fəqirlerin fikrinə düşüblər. Nəcür olub boynu yoxunlar fəqirlerden danışırlar ammulana fəqət ağlamağı başarırlar. Heç moğa fəqirə bunların dermanı olmayıb və fəqirin heç yerdə adamı yoxdur. Ələn sən bir dənə qarpız satasan səndən 80 milyon maliyyat alar ama tələfuruşdan alınmaz, döhtürdən alınmaz. Sən onun məclisdə adamı var, sənin adamın yoxdur ki. Bizim nümayəndə, heç yerdə nümayəndəmiz, onlar da rəyə gəlirlər, əlimizi öpürlər, alandan sonra əkilirlər. Onlar da yoxdur. Onlar da yalandan əlimizi əlir, öpür. Onlar da bilir nədir bizim göylümüz ələ gətirir. Bizim adamımız yoxdur. Qişri payının üstə adamı yoxdur. Yoxdur. Olsaydı vəzimiz bu olmazdı. Ay, hamıya elə qanun birdi. Ben Əcür Təbərinin 30 ili yerində 12 ili onu da azqarlı ötür elə. Arada ötürmüşdürə getmişdi Məkkiyə nə mara. Tərəfdə 4 metr sim oğurlayıb, verib bir belə mavadda 8 il yatıb zindanda. Bir belə simə 8 il məmləkəti yeyib 12 il. Bugün səhər də təqlil tapar 6 il ondan da sonra cəmaatın yadından sonra dal qapıdan açıb ötürəlli işgə deyiləcə qoyacaq gedir. Tərəf onu görəndə məni yamanlayacaq, onu görəndə mənə həml eləyəcək. Çünki tutatmayacaq öbürləri. Məni gözünün qabağında görəcək, məni istəyir vıraq.